Xaçmazda yeganə səyyar bərbər olan Leyla Fətəlini gah o kənddə, gah bu kənddə görmək olar. Sifarişdən asılıdır. Bizimlə müsahibə zamanı da sifariş aldığı müştərinin üzünü təraş etməyə tələsirdi. Müsahibin bir müddət qadın bərbəri kimi işləsə də, o artıq 2 aydır kişi müştərilərin də saçını və üzlərini səliqəyə salır. Velo bərbərin bu qərarı da bir mənalı qarşılanmayıb. Mən boşandıqdan sonra başa düşdüm ki, özüm öz ayağım üstündə durmalıyam, uşaqlarımı saxlamalıyam. 3 uşaq mənim himayəmdə, özüm tək başına. Qərar verdim, mən şagird durum, öyrənim. Qadın olduğum üçün heç bir bərbər məni qəbul olmadı, şagird götürmədi. Mən YouTube-dan, məsəl üçün, bir günlük olan masterclasslardan falan belə yararlanıb, belə öyrənmişəm. Mən isə sürməyə başladım, təbii ki, birinin ilk növbədə qonşular başladı, qınamağa. Qonşular da çox üstümə gəldi. Amma mənim qardaşlarım yəni dəstəklədilər ki, sən çətin vəziyyətdəsən. Çox sağ ol.